Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Festadis mərkəzinin riyaziyyat müəllimi Ağabəyli Samədəm. Bu gün sizə eyni istiqamətlə hərəkət mövzusu ilə əlaqəli tapşırıqları izah edəcəm. Diqqətli olun ki, bu mövzudan imtahanə suallar düşəndə həmin sualları bu şəkildə, onun sualları rahatdanla yaza biləcəksiniz. Başlayacağıq sualımıza görə bu sualımızda nədən söhbət gedir. Birinci sual. Aralarındakı məsafə 120 126 km olan iki motosikletçi eyni vaxtda, eyni istiqamətdə hərəkətə başladı. Fikir verin, bunu sxem olaraq çəkirəm ki, tam rahat başa düşəsiniz. Aralarında bunların 126 kilometr məsafə var. Yazdıq bura 126 kilometr. Eyni zamanda eyni istiqamətdə hərəkətə başlayırlar. Biri məsələn sağdan başlayır burda hərəkətə, biri də bu nöqtədən başlayır hərəkətə. Birinci motosikletin sürəti 42 kilometr saat, ikincinin sürəti isə 30 kilometr saatdır. Birincinin sürəti bərabərdir 48, ikincinin sürəti bərabərdir neçə? 30. İkinci motosikletçi birinciyindən qabaqdadır. Birinci motosikletçi ikinciyə neçə saatdan sonra çatar? Ümumiyyətlə qaydaları yadınıza saxlayın. Kim bilmirsə, qaçıb qaydə dəftərinə yazsın ki, arxadakı maşının öndəki maşına çatma vaxtı soruşularsa, va diqqətli olun. Arxadakı maşının öndəki maşına çatma vaxtı soruşularsa, aradakı yol fərqinin, yəni yollar arasındakı fərqi sürətlər arasındakı fərqə bölürük. Yəni bunlar arasında 126 kilometr fərq var. Bu bizim yol fərqimiz. Buna bir yol fərqi deyəcək. Bəs sürətlər arasında nə qədər fərq var? 48-dən də 30-u çıxarıq 18. Yəni arxadakı maşın hər dəfə 18 18 qabaqdakı maşından yaxınlaşır. Uzun sözün qısası, bizim qaydamız oldu ki, aradakı yol fərqinin, yəni yollar arasındakı fərqi 126-nı böləcəyik sürətlər arasındakı fərqə, 48-30-a. Bərabər 126-nı da 18-ə böləndə neçə dəfə eləyəcək? Deməli 7 dəfə eləmiş olacaq. Niyə cavabımız 7 oldu? Yəni bunu hardan başa düşürük? Biz bilməliyik ki, elə bir düşünün ki, belə fikirləşin. Bir adamın 126 manat pulu var və o günə 30 manat qazanır. Siz də günə 48 manat pul qazanırsınız. Neçə gün sonra pulunuz bərabərləşər? Siz yəni hər gün 18 manat artıq qazanıb ona yaxınlaşırsınız da, başa düşürsünüz. Ona görə bu 126-nı həmin o 18-ə böləcəyük, neçə günə bunlar bir-birinə bərabərləşər. Burada da eyni qaydadır da. Aralığdakı saat e, kilometr fərqi 126-dır. Yəni aralığda 126 kilometr fərq var. Biz də 126-nı bunların sürətləri fərqinə böldük, 48 - 30-a böldüyü görə neçə saatdan sonra arxadakı maşın öndəki maşına çatmış olar? 7 saatdan sonra. Qayda olaraq yazdıq ki, arxadakı maşının öndəki maşına çatma vaxtı soruşularsa, aradakı yol fərqin, sürətlər ki, fərqini sürətlər arasındakı fərqə nə edəcəyik? Bölmüş olacağıq. Keçə növbəti sualımıza. E, Növbətə sualət keçməzdən əvvəl əlaqə nömrəmizi xatırladaq. Əgər siz bizim həm ödənişli, həm də ödənişsiz dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsinə yazaraq siz də bizim ödənişsiz sınaqlarımızdan, Telegram kanalımızda paylaşılan suallardan yararlana bilərsiniz. Bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. İkinci sual. Sürətləri eyni olan iki avtomobil eyni istiqamətdə 1 saat 6 saat, o biri 3 saat yolda olmuşdur. İkinci avtomobil birincidən 72 kilometr az getmişsə, bu avtomobillərin sürətini tapın. İndi fikir verin, biri 6 saat yolda olub, mə bu 6 saat yolda olub. Biri isə 3 saat yolda olub. Təbii ki, 3 saat yolda olan daha az yol gedib də, düzdürmü? Və ya hətta 6 saat yolda olan daha çox yol gedib, düzdür? Bəs nə qədər artıq yol gedib? Sizə göstərildi orada 72 kilometr biri az gedibsə, deməli o biri 72 kilometr çox yol gedib. Aşağıdakı 72 kilometr az gedir. Deməli yuxarıdakı 72 kilometr çox gedir. İndi bunların sürətləri əgər eynidirsə, necə olur ki, biri obisindən 72 kilometr çox gedir. Məlum məsələdir ki, biri 6 saat yolda olub, biri də 3 saat yolda olub. Neçə saat artıq yolda olub birinci avtomobil? Birinci avtomobil 3 saat artıq yolda olub. 3 saat artıq yola görə nə qədər artıq məsafə yaranıb? 72 kilometr. Mən də 72-ni 3-ə bölürəm görüm hər saata bu necənin gedirmiş? saatdan necənin gedirmiş? gedir 20 neçə? 4. Doğru cavabımız olacaq 24. Deməli bu tipli suallarda nə edədik? Aralarındakı o həmin o məsafə fərqini 72-ni zaman fərqinə böldürük. 72-ni böldüyü 6-3-ə elədi 24. Keçdi növbəti sualımıza. Bir şəhərdən sürəti 70 kilometr saat avtobus yola düşdü. Bundan 3 saat sonra həmin istiqamətdə sürəti 140 kilometr saat olan avtomobil yola düşdü. Avtomobil yola düşdükdə neçə saat sonra avtobusa çatar? Biz əvvəlcə bunlar arasında nə qədər yol yarandığını, nə qədər yol fərqi yarandığını tapmalıyıq, sonra arxadakı maşının öndəki maşına çatma vaxtı qaydasından istifadə edə bilərik. Fikir verin, birinci olaraq avtobus saatda 70-lə 3 saat təklikdə yol gedir. Yəni bunun arxasında heç kəs gəlmir. Fikir verirsiz, 70-i vururam 3-ə görüm bu nə qədər uzaqlaşır? 210 kilometr məsafəni yaradır. Bu 210 kilometr məsafəni yaradanda, yəni qabaqda hal-hazırda bunun sürəti 70-dir. Bunun arxasında sürəti 140 kilometr saat olan digər bir avtomobil yola düşdü. Bizdən soruşulur ki, avtomobil yola düşdükdən neçə saat sonra avtobusa çatar? İndi fikir verim. Biz dedik ki, aralarındakı yol fərqin 210-u bölürük aralarındakı nəyə? Sürət fərqinə. Yəni 140 - 70-ə. Və 210-u bölürəm 70-ə. Neçə ədədi? 3 saata bərabər olmuş oldu. Yəni E variantı bizim doğru cavabımızdır. 4-cü sual. Bir şəhərdən sürəti 70 kilometr saat olan maşınçı yola düşdü. Bundan 2 saat sonra həmin istiqamətdə sürəti 87 km olan mini avtomobil yola düşdü. Va diqqətli olun. Əvvəlcə sürəti 70 olan kim yola düşüb, motosikletçi yola düşüb. Yəni t bərabərdir 2 saat bu təklikdə yol gedib. Sonra onun arxasınca sürəti 87 olan mini avtomobil yola düşdü. Və mini avtomobil yola düşdən 3 saat sonra onlar arasındakı məsafəni soruşur. Şəridirəm. Bu 1-ci yola çıxdığına görə, yəni motosikletçi ilk olaraq yola çıxdığına görə 2 saat daha çox yol gedib. Yəni 2 saat əvvəl yola çıxıbsa, deməli bunun həmişə zamanı nə olacaq? 2 saat artıq olacaq, düzdürmü? İndi yəni, bizə deyir ki, mini avtomobili 3 saat yolda olubsa, mən də başa düşməliyəm ki, motosikletçi 3 + 2, yəni 5 saat yolda olub. Niyə? Çünki 3 saat bu yol gedibsə, Bu da ondan axı 2 saat əvvəl yola düşmüşdü. Deməli bu neçə saat yolda olub? 5 saat yolda olub. Əla. 1-ci çıxan 70 sürəti ilə 5 saat yolda olub. Neçə kilometr gedir? 350 kilometr yol gedib. 2-ci çıxan 87 sürəti ilə 3 saat yolda olub. Bunu da vuranda 1 yazdıq, 2 yadda 24, 261 kilometrdə bu yol gedir. İndi 1350 gedib 1261 gedib. Aralarında nə qədər yol fərqi olacaq? Bizdən bunu soruşur. Elədir 9 14-dən də 9 çıxanda eləyəcək 14-dən də 6 çıxanda eləyəcək 8. Deməli doğru cavabımız olacaq 89 kilometr. 5-ci suala baxırıq. Bakıdan saat 13:00-da sürəti 60 kilometr saat olan Matsa keçici yola düşdü. Deməli saat 13:00-da Sürəti 60 olan avtomobil keçici yola düşür. 2 saatdan sonra, yəni 2 saatdan sonra saat nə olur? 15:00 olur və bu da 2 saat ərzində nə qədər yol getmiş olur? 120 kilometr yol getmiş olur. Yəni bu məntəqədə olur təxminən. V = 60 sürətinə 120 kilometr məsafədə olur. 2 saatdan sonra sürəti 80 olan digər bir yük avtomobili onun arxasında yola düşməyə başlayır. Saat neçədə yola düşür? 15-də yola düşür. İndi fikir verin. Aralanda 120 kilometr məsafə var. Aradakı yol fərqini sürətlərin arasınki fərqə bölürəm. 80 - 60-a bölürəm. Bərabərdir 120-ni 20-yə böləndə nə inir? Edir 6 saat. Məlum olur ki, 15:00-da çıxan yük avtomobili 6 saatdan sonra, yəni 21:00-da hara çatar? Digər Mataskəyçə çatmış olar. Axırı növbəti sualımıza. Şəhərdən kəndə 6 kilometr saat sürətlə motosikletçi 4 saatdan sonra onun ardınca həmin şəhərdən həmin istiqamətdə saatda 10 kilometr saat sürətlə atlı çıxdı. Şəhərdən nə qədər məsafədə o motosikletçiyə çatar? Fikir verin. Əvvəlcə sürəti 6 olan bir dənə motosikletçi çıxır yola, düzdürmü? Bu motosikletçi t bərabərdir 4 saat hərəkət edir. Biz 6-nı vururuq 4-ə, eləyir neçə kilometr? 24 kilometr. Bu 24 kilometr məsafə gedəndən sonra, yəni gəlib burda olanda, bunun arxasınca sürəti saatda 10 kilometr/saat olan digər bir atlı yola çıxır. İndi yəni biz də bilirik ki, arxadakı maşının öndəki maşına çatma vaxtı soruşularsa, nə edərik? Aradakı yol fərqini, yəni 24-ü bölərik sürətlər arasındakı fərqə. 10-u çıxılsın 6-ya, düzdürmü? Bərabərdir 24-ü bölərəm 4-ə. Taparam ki, 6 saatdan sonra arxadakı atlı, bax bu atlı 6 saatdan sonra öndəki motosikletçiyə çatır. Amma bir də baxıram ki, cavablarda heç cavab saatla verilmir, kilometrlə verilir. Sən demə şərhtə soruşur ki, şəhərdən nə qədər məsafədə o motosikletçiyə çatar. Mən də görürəm ki, bunun sürəti saatda 10-dur. 6 saatla gedib çatacaqsa, görüm bu 6 saatda nə qədər yol gedəcək. 6 vurulsun 10, 60 kilometr yol getmiş olacaq. Yəni bunun sürəti D variantı. Bunun gedəcəyi yol, çatacağı məsafə 60 kilometrə bərabərdir. Belə əziz izləyicilər, bu günlük bu qədər. Sizə bu videonun sonunda bu sualı 15-ci sual olaraq verirəm. Bakıdan Sumqayıta 4 km/saat sürətlə piyada çıxdı. 3 saat sonra onun arxasına Bakıdan Sumqayıta saatda 10 km sürətlə atlı çıxdı. Bakıdan nə qədər məsafədə o piyadəyə çatar? Bu sualın cavabını da videonun altında rəylər bölməsində qeyd edirsiniz. Bir daha siz əgər bizim ödənişsiz və ödənişli dərslərimiz olan qruplara qoşulmaq istəyirsinizsə, 055 527 2599 nömrəsinə yazaraq və ya həmiq altdan xətt face Instagram hesabımıza qoşularaq ödənişsiz şəkildə həmin o sınaqları işləyib izahlarına da baxa bilərsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun, növbəti video dərsdə görüşərik.